Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məştağa yolunda Məştağa Natarisına və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra dəş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 16 daş kürsülü və qoşadaşdır. Sənət torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Yolu asfaltdır. Əsas yoldan 50 metr məsafədə yerləşir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Bura evin alt hissəsidir. Sol tərəfdən evin arxasına keçid var. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Sol tərəfdə bir otaq. Dördün 550-yə. Dəhlizdən solda ikinci yataq otağı. Üçüncü otaq. Bura hamam və sanitar qovşaq ikisi birlikdə. Mətbəx. Və mətbəxdən də qonaq otağına keçid var. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağa yolunda Məştağa Natarisına və mərkəzi yola yaxın məsafədə 2,2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənət torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ev 16 daş kürsülü və qoşadaşdır. Yol asfaltdır. Qaz su işıq daimidir. Kombi xətləri çəkilib. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.